Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi hoş gördük. Yılmaz Azərbaycanımızı, bütün millətdə yaşayan kardeşleri salamlayıram. Bugün ayın 7'si Fevral 2025. Bərdə mal bazarına çəkilişimizə başlamışıq. YouTube kanallarımıza abone olup like vermeyi unutmayın. Bak böyle bir nəyimiz var satışda. Bunun balası erkek kişi. Nesanızı qalındı qaqa? Üçüncü balası, dişler balta kimi. Üçüncü. Sütü nə qədərdir? 9. Qəşəng balda yəni. Doğdu da bir həftədir bax. Yelini də çəkəm. Qəşəng məmələrim. Belə qiymətdir. Qiyməti nədir? 2500'ə. Kamer. Şu görmediydi. Aç hamilemi. Al versen. Burada vermeyecek. Erkektir. Nesanızı qalındı baxa? Süt verir, üçüncü. Üçüncü 15 litre süt verir. Qiyməti nədir? 32'ye. Dünən səhər-səhərdə doğu. Onda hələ süt deyil də bulamadı ha. Bulamadı, hə. 6 təmiz bulama sağıram, 6 yarım. Nə deyək, şahid. Aksaqqal. Mükemmel 28'e versense çek götüre yaparım. 8 yolda çölmənəm. Versense 28'e çek götüre yaparım. Apar, 15'dən də aşağı sürüyorsam almam. Ben sana heyvanını alırım. Versense Belə də 28'e dünən al doğru, götüre yaparım. gerçəkdən bağladı, belə bağırsan. 28 pul veririm. Ya. Boş yere danışmıyorum ama heyvanını Mən alırım. deyirəm, amma Versen çek götüre yaparım. apar, mənim dediyim 14-15'dən aşağı sürüyorsam almam. 28'e versen çek götüre yaparım. Aha! Sen çağır. Bu nesanızı qalındı? Ay, üçüncü qalandı, evet. Balası nə? Erkektir. Erkek. Sütü nə qədərdir? 9-10 litre. Qiyməti? 28'de verelim. 2800. Bu da sənindir? Bəli, bəli. Bu nesanızı qalındı? Dördüncü qalandı. O da erkek falan. Erkek balığıyla. Balası neçə günlükdür? Bir tane olublar, o da bu da. Bulamadılar. Hələ qanmırlar, bir tane olublar, bir tane. Maşallah buna bak. Gözəldir, gözəl. Babanın qiyməti nədir? Ay, Qiyməti. yox satmam, satıram. 28 yetim. O da erkek, o pazar günü doğulur. Allah pazar versin. Sağ ol, sağ ol. Çek alem mal görürsən Balası bu. Erkek ha? Üçüncü balası. Üçüncü balası. Sütü nə qədərdir bunun? Sütü qardaş, baladan sabah təzə doğub bir öynə yemdən 8 deyil. Bir önüne səhər Şəhər axşam 8 deyil. axşam Beşincə bu soyam.
Qiyməti nədir bə? Qiyməti qardaş 29 yarıma deyil. 2950-yə. Allah xeyirli bazar versin. Kardeşim o böyle bir neyi var. Balası erkek dişi bunun. Ama cavan oğlan, köpək. Salam salam Sen salam. burada sultanlar çeşip gösterirmişler. Neyi? Sultan ilahları. Hayırdır bu? Sultan hansı Ha inəklər bu yox Bunu getmədik qap Allah'ın əhlə. Həmin oğlan. Yok. Nə oldu? O sen. Bazarda bu evin çekmiyor. Rəqam neçənci qarındı bu? 3. Sütü nə qədərdir? Qiyməti? 3200. Xeyirli bazar olsun. Balası sort baladır. Sütü 8 litrdir. Üşümemesinden 8 litr. Biri balandır. Haram aldı qaqam. Kala çadırı. Alçadırlı malı. Laf gözəl. Neçənci qarındı bu? Bu dördüncü balası. Erkek balası. Balası da erkəkdir. Qiyməti nədir? 2500'e değil. 2500 manat. Allah xeyirli bazar versin. Kardeşim var böyle bir neyi var. Balası erkekti bunu? Erkekti. Neçənci qarındı bu heyvanın? 3. Sütü nə qədərdir? 13. Baladan başqa 13? Lap gözəl. Hara malıdır bu? Bəli, Körpü qıran malıdır. Qiyməti nədir? Göz ehtiyatlı olur. 4300. Balası neçə günlükdür bunun? 12 günlük. Onda südə çönüb da. Süləçönün daha arpa samanıydı, yonca yox. Yaxşı silostal versən nə qədər südü? Heç nə vermir. Yox versən nə qədər? 1.15. 15 lira çöldə. Allah xeyirli bazarını versin. Bağladı daldım, bağladım. Gözəl qardaşım var belə bir nəyi var. Maşallah olsun. Dişi də balası var qəşəng. Mayalanma. Neçənci qarındı bu heyvan? 3. Sütü nə qədərdir ata? Baladan başqa? Biri bala məndən sonra. Qiyməti nədir? 2550-yə. Allah pazar versin. Yavrum. Orada bakın. Yerine yer yapılmış. Neçənci qarındı bu atam? 3-cü qal. 3. Gözde kadar. Balası nədir bunun? Erkək. Erkək. Baxmısan ucu. Ha, hem ona bak. Sen benim malıma hele şey. Sütü nə qədərdir? 7 idi. 7. Haram aldı qaqam. Şirvanlı. Şirvanlı. Qiyməti nədir? 27 idi. 2700-ə. Öz qapı malındır. Aha. Allah xeyirli bazar versin. Çəkildi. Hansıdır boğazlar? Bunlar? 5 kilo toplayacağım. Neçə kilo? 15 kilo.
Qiyməti nədir? Millet 19'a değil. Neçənci qarındır bu heyvanlar? 6-cı. 6-cı. Ümumiyyətlə işi maraqlanan var. Konuşum var. Hara malıdır bunlar? Zıbadi. Buradan Ağzabədindəki izləyicilərimizə salamlayıram. Allah xeyirli bazar versin. Çok sağ ol. Gördüğünüz kimi Ha, hadi. keçək Camışlar tərəfə. Görək Camış bazarında nə var. Nə qədər südü var bunun? 4. Sən çəkməm, narahat olma. Qiyməti nədir bunun? 3 milə. Neçənci qarın? Ha? 3-cü qarın. Balası dişidir ha? Erkek tahtı. Hep balası erkek, dişi erkek. Erkek. Allah xeyirli bazarını versin. Sağ ol. Çəkək də indi olanlardan. Kıymetini de soruştursun. Qaqa sən de o. Neçə deyirsən o camışı? Ha? 1500 balalı zaddır. Nə qədər südü var? 4. Hardan gətirmisən bunu? Qəhrəman tərtərdən. Salam olsun. Ha, gözəl. Erkəkli dişi. Pulum yoxdur, mahfuzsuz verə bilərsən onu. Ha? Olsa dişi. Gelmedin ettiğinde çek. Baba. Yakından bunu çek. Camsın gelsin. Böyle gelsine bak camsına bak. Gözleyeceğim kardeş. Ne zaman okuyor Türkçe yani. Ama camsına görmeyin. Çek olsan YouTube'a. Qaqa indi pulum yoxdur ama mahfuzsuz vermirsən? Qurbanın qoyun olsun. Ürəkli ol. Akşam. Ne yazsak speyekli? Tahir Piliyev yaz orada görəksən. Bəli. Ay tarixini de qeyd edirsən. Böyle sıra bizim böyle. Allah canınızı sağ eləsin. Ömrü koyma bak. Saçı çekme. Gələcək, bəli, bəli. Akşam baxa bilər. Saat neçəyə baxa bilər? Saat 7 yazarlar belə. Çox sağ ol. Sağ ol. Ha, ətliyə gedən bordaq dana var. Gəldik çəkməyə. Soruşaq görək bugün bordaq neçədir qapanma. Bazarda. Bugün neçədir qapandan atam? Hangi gözəl kişi? Ha? Neçədir qapandan? Bax, partlama köhnə neçədir? Hatta çek 14. 14 manat. Alıcılıq neçədir Bakı bazarda? Var alıcılıq. Normal, həmişə ki yox. Şək bazarı yoxdur, gedirsən.
Bizim yeni bazar açılır. Güzel kardeşler. Videonun başlığında paylaşacağız. Bakarsınız. Çalışım indi çəkəcəyik. Bordaq malları da. Baxın hamısını. Tara benziyor mu? İyiyim mi? Danış da ne? Oralar. Ben açık şeyler mi? Ayı. Bak düştün kadına. Kadına düştün. Allah hakkı. Bakın komentarı bakın götürmeyeceğim onlara. Ha götürme, ver onu. Şark bölümüne bakarsan özü. Ha, bunu düşman şarkı. Ahire düşmedi ha. Gene sefti. Adam belə iş görmür. Vallahi. Ne değil? Ben onu yok eden dediğinden ağardım sana. Bak onu dedim kanka çekebilirim dedi. Ha çek o çek. Bunun balı var burada. Çek, Ben- kimindi be? Ya çek de kal oğlum çek. Ya vallahi o düzgün hareket öyle. Adam adama hürmet. Öyle desem öyle çevir. Sen Allah aça kim diyeyim o. O silahını Gözüne bak vurur. Yok hemen canlı. Orada bir sen de oğlanlar bakır. Ama ailesiyle uşağına oturup plazmatınızlara götür bakır pazarlı. nerede sil onu şey istemem. Silahını istemem. Silahını onu. Senin gibi. Yol ver. 11 madde diyeyim. Sabahta bize göğsünde. Ay kimin alımsa? Alır tersen. Vallahi gel bir diyelim yok. Gene çık şeylerden ha. Mən bilmirəm. Da mən çəkdim dedim sözümü. Şərh bölümünü öz oxuyacaq. Ana bana fikir ver. Arkadaş böyle pazar olmaz. Bu ne tarıştı? Bu ne hak hesabı. Allah hayır versin. Alana da satana da xeyir. Ha. Hayırlaşın. Verdim azar aptal onun değil mi? Hayırlaşın. Qazanın şeylə mi qapandan ata? Kapandan minalliye. 14 manat. Vəbşə alıcılıq nə tərdir? Zayıf, çok zayıf. Allah hər birinizin ruzu bərəkətini versin. Hiç istemiyor, zayıfçilik. Yaxşı olar, yaxşı olar. Onu Deməli, gözəl qardaşım, bax belə gel portları, belqalıqları var. Gördüyünüz kimi. Bunlar neçə kiloluqlardır? 190-200. Qiymətlər nətərdir? 840-850. 840-850. Ümumiyyətlə alıcılıq nətərdir bazarda? Alıcılık zayıf. Neçədən amalın var burada? Kesən bazarla bu bazarda fərq var? Bir balaca var. Yuxarı, aşağı? Bir balaca yukarı. Yuxarı var. Kəskilik 14, 14-20, 14-30, hər qiymətə var kəskilik. Baxır o heyvanlar. 13.50'ye de var heyvan, kəskilik. Ha, bilirəm Qazaxıstanlı.
Vagon değil adam. Malı var. Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bax, yeni gələn Gelifortlarımız. Bu gün ayın neçəsi? 19. Böyün ayın neçəsidir gözəl qardaş? Bu gün ayın neçəsidir? 18. 19'u? 19'u. Fevral 2025-ci. Sumqayıtda Aydın müəllimin fermasında. Yeni gələn mallarımız. Bax, bunlardır, gözəl qardaşlar. 150 baş Gelifort. Qiymətləri bunlar 850-yə. Bunlar 050 571 71 57. WhatsApp-la əlaqə saxlayın. Şarollardır. Şarolları 10 manat elədik. Angusları 10 manat elədik qiymətlərini. Videolarını paylaşacağım, baxasınız. Bax qardaşlar, keçən səfər gəlmişdilər almağa. İndi də gəlirlər almağa. Yəqin ki, tanıyan qardaşlardan olar. Elə qoy kadrımıza siz də düşün. Deyirəm qardaşlar, keçən səfər 5'ini aldılar, apardılar. Allah xeyir versin. Bugün nə səsini alaysınız? Hardan gəlmişsiniz? Allah xeyir versin. Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bax, gördüyünüz kimi 250 baş angustur, gözəl qardaşlar. 150 kilodan düz 350'ye qədər diri çəkiləri var. Qiymətləri isə 10 manat elədik. Biz bunu deməli 10.50'ye 11 manata satırdıq. Endirim elədik gözəl qardaşlar. Hal-hazırda 050 571 71 57 050 571 71 57 ilə əlaqə saxlayın WhatsApp. Gelifort belqaloflarımız 8 manat 50 qəpikdir. Diri çəkiləri 160'dan 250'ye qədər, 260'a qədər. Bağ içində şaronla qarışığı var. Hal-hazırda gözəl qardaşlar. Bunlar da ki şarollardır. Bunlar da 10 manat elədik satışımızı. 300 başa yaxında şarolumuz var. Kimə neçəsi lazımdır? Gəlib seçib alıb alabilirlər. WhatsApp-a yazın 050 571 71 57. Zəng gelin, konum ataq gəlin. İçində bax, rumuzin də var, bir dənə qırmızı. Şarollardır. Allah alana da satana da xeyir versin. Ünvanımız Sumqayıt. İstansı Sumqayıt. Hal-hazırda yeri təmizlədirik. Buyurub baxa bilərsiniz. Anguslar. Hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bax, gördüyünüz kimi 250 baş angustur. Gözəl qardaşlar. 150 kilodan düz 350'ye qədər diri çəkiləri var. Qiymətləri isə 10 manat elədik. Biz bunu deməli 10.50'ye 11 manata satırdıq. Endirim elədik gözəl qardaşlar. Hal-hazırda 050 571 71 57 050 571 71 57 ilə əlaqə saxlayın WhatsApp. Gelifort belqaloflarımız 8 manat 50 qəpikdir. Diri çəkiləri 160'dan 250'ye qədər, 260'a qədər. Bağ içində şaronla qarışığı var. Hal-hazırda gözəl qardaşlar.
Bunlar da şişarollardır. Bunlar da 10 manat elədik satışımızı. 300 başa yaxında şarolumuz var. Kimə neçəsi lazımdır? Gəlib seçib alıb ala bunlar. WhatsApp-a yazın 050 571 71 57. Zəng edin, konum ataq gəlin. İçində bax limuzin də var, bir dənə qırmızı. Şarollardır. Allah alana da satana da xeyir versin. Ünvanımız Sumqayıt. İstansı Sumqayıt. Hal-hazırda yeri təmizlədirik. Buyurub baxa bilərsiniz. Anguslar. Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Deməli, gözəl qardaşlar, Gelford belqaloflarımız 150 kilodan 250-yə qədər 150 baş heyvanımız var Gelford. Qiymətləri 8 manat 50 qəpik. Gözəl qardaşlar, gözəl insanlar. Və biz şarollarımız, anguslarımız biz elə bir 11 manata 10.50'ye satırdıq. Bugün endirim eləmişik. Bax 140, 150, 160, 260'a qədər hal-hazırda qiymətlərini eləmişik 10 manat. 10 manat gözəl qardaşlar. Gəlin, ürəyiniz neçəsini istəyir. 300'ü başa yaxın şaroldu. Ürəyiniz istəyən də heyvanlardır. Tam sağlam. Bütün vaksinləri vurulub. Əlaqə nömrəsi 050 571 71 57. WhatsApp'ta yazın. Mən sizə geri dönəcəm. Hal-hazırda gördüyünüz kimi. Buyurub baxa bilərsiniz. Bunlar da ki pasosdur. Bunlar yəni çəki ilə alınmayıb. Eləsi var 80 kilo, 100 kilo, 120 kilo, 70 kilo. Diri çəkilər gedir ha. Gəlib. Bax yenə var acəli bu. Anguslardakı yuxarı fermadadır, onu da çəkib göstərəcəm sizlər üçün. Gelford belqaloflar 8.50, şarollar 10 manat. Gözəl qardaşlar, tələsin. Ünvanımız Sumqayıt, İstansı Sumqayıt. Aydın müəllimin ferması. Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Gördüyünüz kimi biz bu günləri Samux rayonu Tatlı kəndində bax belə yeni heyvanlarımız gəlib. 62 baş heyvandır. Deməli 150 kilodan 260 kiloya qədər. Qiymətləri 8 manat 50 qəpik diri çəkiləri. Hal-hazırda 62 baş heyvandır. Gözəl qardaşlar, gözəl insanlar. Buyurub baxa bilərsiniz. Samux rayon Tatlı kəndi kəndindədir. 050 571 71 57. WhatsApp'da yazın. Sizlərə konum ataq gəlin, baxın, seçin, alın, aparın. Allah bir daha alana da, satana da çox-çox xeyir versin. İnşallah da içində bax simental da var. Qəşəng mordanar var. Ürəyiniz istəyər. Buyurub baxa bilərsiniz. Gözəl qardaşlar. Buyurub baxa bilərsiniz. Gətireyim ona.
Geldi o yek. Ha, güzel kardeşler. Buyurun. Bakın WhatsApp nömrəmiz 050 571 71 57. Yığın, mən sizə cavab verəcəm. Hal-hazırda 62 baş heyvandır. 150, 160, 170, 260-a qədər. Bir həftəlik gəlib mallarımız. Gəlin, ürəyiniz istəyəni seçin, alın, aparın. Allah xeyir versin. Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Deməli bizim Samux rayonunun Tatlı kəndində bax belə gözəl qardaşlar. Heyvanlarımız qalıb 57 baş. Hardasa 160-170 kilodan 260-a qədər, 250-yə qədər. Qiymətləri 8 manat 50 qəpik. Buyurub baxa bilərsiniz. Əlaqə üçün 050 571 71 57. 050 ilə WhatsAppda yazın. Görün nə gözəl heyvandır. Ay maşallah olsun. ...57 baş heyvandır. Deməli dəyərli izləyicilərimiz, bax belə xırda çəkilir.
WhatsApp nömrəmiz orada var. 050 571 71 57 ilə əlaqə saxlayın. Birbaşa. Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Gördüyünüz kimi 17 baş heyvanımız qaldı, İvanovkalar, gözəl qardaşlar. Hal-hazırda heyvanlarımızın ən gözəl cavanları qalıb. Buna baxın, gözəl qardaşlar. Qiymətləri 3200 ilə 3500-ün arasındadır. Gördüyünüz kimi. Buyurub baxa bilərsiniz. Əlaqə üçün 050 571 71 57 WhatsApp nömrəmizdir. Bunu Cavad qardaş, İsmailiyədən İvanovkada yaşayan qardaşımıza çəkirik. Baxsın, 10 baş istəyir. Gəl mənim qardaşım, gəl. Ürəyin hansını istəyir? Seç, al, apar. Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Gördüyünüz kimi 70 baş heyvandır. Çəkiləri 170 kilodan 260 kiloya qədər. Qiymətləri isə 8 manat 50 qəpik. Bax gözəl qardaşlar. Hal-hazırda ünvanımız Samux rayonu Tatlı kəndi. Gördüyünüz kimi. Buyurub baxa bilərsiniz. Əlaqə nömrəsi 050 571 71 57 ilə əlaqə saxlayırsınız. Birbaşa. Gəlirsiniz. Samux rayonu Tatlı kəndi. Buna baxın, görün nə gözəldir. İçində şarol da var, angus da var. Bax bu qaralar angusdan dönmədir. Super heyvanlar var. Simental var. Buyurub baxa bilərsiniz.